Müğənni, Şəbnəm Tovuzlu ötən gün hər şey daxil yerlişində qonaq olub. Bir qaz axşam aza istinadən bildirir ki, o xalq artisti Aygün Kazımovanın repertuarından olan İtkin Gəlin mahnısını canlı ifa edib. Bu zaman ifaçı mahnının sözlərini unudaraq, ölməksə sənin üçün ölmək deməkdir, məhəbbət əbədi ölüm deməkdir cümlələrini işlədi. İfasından sonra prodüser Tarif Əliyev onun səhv oxumağına irad tutub. Müğənni, mənim söz bazam genişdir. Müğənni ona deyərəm ki, bir söz yadından çıxarsa, onu sətirlərə qoşub düzgün şəkildə təqdim edir. Ora mənasız söz qoşmadım, deyə bildirib.